Salam əziz şagirdlər, hər birinizə salamlayıram. Bu videoda 5-ci sinifimizin Çalışmalar kitabından səhifə 78-də olan çalışmalara izah edəcəm. Səhifə 78-də bərabər kəsrlər mövzusuna aid çalışmalardır. Çalışmaların izahına keçməzdən əvvəl bərabər kəsrlər nədir, necə yazılır, qısacə olaraq onu izah edim. Mən bura bir dənə kəsr yazıram, 8-də 4 kəsri. İndi biz bu kəsrə bərabər kəsrlər yazmalıyıq. Bəs bunu necə yazırıq? Uşaqlar, kəsrin sürət və məxrəcini eyni bir ədədə vurduqda və ya böldükdə kəsrin qiyməti dəyişmir. Yəni həmin kəsrə bərabər kəsrlər alınır. İndi gəlin biz bu 8/4 kəsrinin sürət və məxrəcini eyni bir ədədə vuraq. Gəlin sürəti də məxrəci də 3-ə vuraq. 8 x vur 3 4 x 3 8-i 3-ə vurduq, 24. 4-ü 3-ə vurduq, 12. Yenə bir kəsr aldıq. 24-də 12. Uşaqlar, bu 8-də 4 kəsri bərabərdir 24-də 12 kəsrinə. Yəni biz 8-də 4 kəsrinin sürət və məxrəcini eyni bir ədədə vurduq, yeni bir kəsr aldıq və həmin kəsr 8-də 4 kəsrinə bərabərdir. İndi gəlin 8-də 4 kəsrinin Sürət və məxrəcini eyni bir ədədə bölək. Sürəti də məxrəci də 4-ə bölək. 8-i bölürük 4-ə, 4-ü bölürük 4-ə. Bərabərdir. 8-i 4-ə böldük 2, 4-ü 4-ə böldük 1. Yeni bir kəsr aldıq, 1/2 kəsri. Deməli, 8/4 kəsri bərabərdir 1/2 kəsrinə. 8/4 kəsrinin sürət və məxrəcini eyni bir ədədə böldük. Burdan da bu nəticə çıxır ki, 1/2 kəsri bərabərdir 8/4-ə. Bu da bərabərdir 24/12-yə. Yəni biz bunun sayını artıra da bilərik. 8/4 kəsrinin sürət və məxrəcini 3-ə yox, 7-yə, 15-ə, 100-ə, 20-yə və s. də vura bilərik və biz 8/4 kəsrininə bərabər kəsrlər ala bilərik. Bir qayda olaraq yadımızda saxlayırıq ki, bizə verilmiş kəsrin Sürət və məxrəcini eyni bir ədədə vursaq və ya bölsək, həmin kəsrə bərabər kəsrlər alınacaq. İndi başlayaq çalışmaların izahına, çalışmaları izah etdikcə daha yaxşı başa düşəcəksiniz. 1-ci çalışma: kvadratların rənglənmiş və ağ hissələrinə uyğun bərabər kəsrləri yazın. Bizə deyir, rənglənmiş və ağ hissələrə uyğun bərabər kəsrlər. Bura yazıram rəngli Digər tərəfə də yazıram ağ. İndi baxırıq 1-ciyə. Baxın, buna baxırıq. Burda 1-ci də 1-ci şəkllə baxırıq. Əvvəlcə rəngli hissələrə uyğun kəsri yazaq. Bu 1-ci kvadrat neçə bərabər hissəyə bölünüb? 1 2 3 4 5 6 7 8 bərabər hissəyə bölünüb. İndi biz kəsr xətti çəkirik. Məxrəcdə kvadrat neçə bərabər hissəyə bölünübsə onu yazırıq. 8 bərabər hissəyə bölünüb. Bunu yazdıq. İndi sürətdə də rəngli hissələrin sayını yazacağıq. 8 dənədən neçəsi rənglidir? 1 2. 2-si rənglidir. Deməli sürətə yazırıq 2. İndi ikinciyə baxırıq, ikinci şəkllə. Burdakı kvadrat neçə bərabər hissəyə bölünüb? 1 2 3 4 hissəyə bölünüb. Kəsr xətti çəkirik. Məxrəcə yazırıq 4. Çünki 4 bərabər hissəyə bölünüb. Bəs bu 4 hissədən neçəsi rənglidir? 1 rənglidir. Mən sürətə yazırıq 1. 8/2 kəsri, uşaqlar, 1/4 kəsrinə bərabərdir. Rəngli hissələrdə 8/2 kəsri 1/4 kəsrinə bərabər oldu. Nəyə görə bərabərdir? Baxın, 8/2 kəsrinin sürət və məxrəcini 2-yə bölsək 1/4 alınır. Ona görə deyirik ki, bu kəsrlər bərabərdir. İndi ağ hissəyə uyğun kəsrləri yazaq. Yenə 1-ciyə qaydırırıq bunu. Şəkil neçə bərabər hissəyə bölünüb? 8. Deməli, kəsr xətti çəkdik, məxrəcsə yazdıq 8. İndi rəngsiz hissələrin sayını tapırıq. 8 dənədən ikisi rəngli isə, neçəsi rəngsizdir? Yəni neçəsi ağdır? 6-sı ağdır. Deməli, sürətə yazırıq 6. 2-ci şəkllə baxırıq. 2-ci şəkil 4 bərabər hissəyə bölünmüşdü kəsr xətti çəkirik, məxrəcə yazırıq 4. Bəs neçəsi ağdır bu 4 hissədən? biri rənglidirsə, üçü ağdır. Sürətə yazırıq 3. Baxın uşaqlar, 8/6 kəsri 4/3 kəsrinə bərabərdir. Nəyə görə bərabərdir? 8/6 kəsrinin sürət və məxrəcini 2-yə bölsək neçə alarıq? 4/3 kəsrlər alarıq. Deməli bu kəsrlər bərabərdir. İndi birinci çalışmanın ikincisinə baxaq. Əvvəlcə ikincidə birinci şəkllə baxırıq. Burdakı kvadrat neçə bərabər hissəyə bölünüb? 1 2 3 4. 4 bərabər hissəyə bölünüb. Kəsr xətti çəkirik, məxrəcə yazırıq 4. Bu 4 hissədən neçəsi rənglidir? 1 2. 2-si rənglidir. Sürətə yazırıq 2. Iki. İndi ikincisinə baxırıq, bu şəkllə baxırıq. Burdakı kvadrat neçə bərabər hissəyə bölünüb? 1 2 bərabər hissəyə bölünüb. Məxrəcə yazırıq 2. Bəs bu 2 hissədən neçəsi rənklidir? Biri rənklidir. Sürətə yazırıq 1. 4/2 kəsri 1/2 kəsrinə bərabərdir. Nəyə görə bərabərdir? Çünki 4/2 kəsrinin sürət və məxrəcini 2-yə bölsək 1/2 kəsrlər alarıq. İndi ağ hissələrə uyğun kəsrləri yazaq. Yenə ikincinin birincisinə baxırıq. Kvadrat neçə bərabər hissəyə bölünmüşdü? 4. Məxrəcə yazırıq 4. 4 hissədən ikisi rəngli isə, neçəsi rəngsizdir? İkisi rəngsizdir. Yazdıq 4/2. İndi ikincisinə baxırıq. Bu şəkil 2 bərabər hissəyə bölünüb. Kəsr xətti çəkdik, məxrəcə yazdık 2. Bəs bunlardan neçəsi ağdır? Biri ağdır, biri rənglidir, biri ağdır. Deməli surətə də yazırıq 1. Yenə də 4/2 kəsrə 1/2 kəsrnə bərabərdir. İndi 3-cüyə baxaq. 3-cü, Üçüncü, 3-cünün birinci şəkilinə baxırıq. Burda şəkil neçə bərabər hissəyə bölünüb? 1 2 3 4 5 6 7 8. 8 bərabər hissəyə bölünüb. Kəsr xətti çəkirik, məxrəcə yazırıq 8. 8 dənədən neçəsi rənglidir? Qarın burda ikisi görünür ki, rəngsizdir. 8 dənədən ikisi rəngsizdirsə, neçəsi rənglidir? 6-sı rənglidir. Sürətə yazdıq 6. İndi ikincisinə baxırıq. İkincisində şəkil neçə bərabər hissəyə bölünüb? 1 2 3 4. 4 bərabər hissəyə bölünüb. Kəsr xətti çəkirik, məxrəcə yazırıq 4. Bu 4 hissədən neçəsi rənglidir? 1 2 3. 3-ü rənglidir. Sürətə yazırıq 3. Buradan görürük ki 8də 6 kəsri 4də 3 kəsrinə bərabərdir. Çünki 8də 6 kəsrinin sürət və məxrəcini 2-yə bölsək 4də 3 alarıq. İndi ağ hissələrə uyğun kəsrlər yazaq. 1-ci şəkllə baxırıq, kəsr xətti çəkdik. Şəkil 8 bərabər hissəyə bölünüb. Məxrəcə yazdıq 8. Bu 8 hissədən neçəsi ağdır? 1 2. Sürətə yazdıq 2. İndi ikincisinə baxırıq. Kəsr xətti çəkdik. Şəkil neçə bərabər hissəyə bölünüb? 4 bərabər hissəyə bölünüb. Məxrəcə yazdıq 4. Bu 4 hissədən neçəsi ağdır? 1 dənə ağdır. Deməli, sürətə yazırıq 1. Deməli, 8/2 kəsri 4/1 kəsrinə bərabərdir. Nəyə görə bərabərdir? Çünki 8/2 kəsrinin sürət və məxrəcini 2-yə bölsək, 4/1 kəsralara Buuldu birinci çalışma niza. İndi keçək ikinciyə. İkinci çalışma xanaların yerinə elə ədətlər yazın ki, kəsrlər bərabər olsun. Birincisinə baxırıq. 3/2 bərabərdir məxrəcə yazıb 9, sürətdə də yazıb bir dənə kvadrat. İndi biz bu kvadratın yerinə elə bir ə, ə, ədəd yazmalıyıq ki, bu kəsrlər bərabər olsun dedik ki, kəsrin sürət və məxrəcini eyni bir ədədə vursaq və ya bölsək, həmin kəsrə bərabər kəsr alınacaq. İndi baxırıq birinci kəsrə. Baxın, bu birinci kəsr üstə 2-dir. İkinci kəsrin məxrəci 9-dur. Deməli birinci kəsri nəyəsə vurub, çünki artıbdı, görürsüz məxrəc 3-dən 9-a artıbdı. Bəs 3-ü neçəyə vursaq 9 edər? 3-ü 3-ə vursaq 9 edər, düzdür? Onda mən bunu açıq şəkildə yazıram. 3 vur 3. Ya da bunu belə yazaq. Baxın. 3 də 2 kəsri yazıram, bərabərdir. 9-un yerinə yazıram 3 vur 3. İndi mən e, bu kvadratın yerinə neçə yazmalıyam? 2 burada var. 2-ni neçəyə vurmalıyam? 3-ü 3-ə vurmuşamsa, deməli 2-ni də 3-ə vurmalıyam. Onda neçə olacaq? Baxın, 9 da 6 olacaq. Məxrəci nəyə vururamsa, baxın, məxrəci 3-ə vurmuşam. Deməli sürəti də 3-ə vurmalıyam. 3-ü 3-ə vurdum, deməli 2-ni də 3-ə vurmalıyam. Yəni bizim burada cavabımız olur 9+6. Yəni kvadratın yerinə neçə yazmalıyam? 6 yazmalıyam. İndi ikincisinə baxaq. İkincisində birinci kəsrimiz 5/4-dür. 5/4 bərabərdir 20-də burada da yazırıq kvadrat. Yenə yəni, açıq şəkildə yazıram. Kəsrimiz 5/4-dür. Bərabərdir 5-i neçəyə vursam 20 edər? 5-i 4-ə vursam 20 edər, düzdür? Yazıram 5 vur 4. 20-nin yerinə yazdım 5 vur 4. Bu 5, bu 5-dir. 5-i 4-ə vurmuşam. Deməli mən burada sürət və məxrəci neçəyə vurmalıyam? 4-ə vurmalıyam. Deməli yuxarıdakı 4-ü də 4-ə vuracağam. Baxın bu birinci 4, bu 4-dür. İkinci 4-dsə vuracağım 4-dür. Yəni sürət və məxrəci 4 dəfə artırırıq. Onda yenə kəsrimiz nəçə olur? 20-də 16 olur. Yəni mən kvadratın yerinə 16 yazmalıyam. 3-cüyə baxırıq. 1-ci kəsrimiz 6-da 5-dir. 6-da 5 bərabərdir. Məxrəcə yazırıq 30, sürətdə də bir dənə kvadratdır. Yenə yəni açıq şəkildə yazıram, uşaqlar. 6-da 5 bərabərdir. İndi 30-un yerinə mən neçə yaza bilərəm? Yəni 6-nı neçəyə vursam 30 eləyir? 6-nı 5-ə vursam 30 eləyir. Düzdür? Deməli biz kəsrin məxrəcini 5-ə vurmuşuq. Bu o deməkdir ki, biz sürəti də 5-ə vurmalıyıq. 5 vurulsun 5. Onda yeni kəsrimiz olur 30-da 25. Yəni kvadratın yerinə mən yazacam 25. 4-cü nümunəyə yazırıq. 8/3 = 48də sürətdə də yazılıb kvadrat. Yenə açıq şəkildə yazıram 8/3 = İndi 8-i neçə vursam 48 edər? 8-i 6-ya vursam 48 edər. Deməli mən məxrəci 6-ya vurmuşam. Bu o deməkdir ki, sürəti də 6-ya vurmalıyam. Yəni 3-ü də vurmalıyam 6-ya. Bu da bərabərdir 48də 18 kvadratın yerində olacaq 18. 3-cü çalışma. Bizə deyir ki, baxın, bizə kəsrlər verib. 5/2 bərabərdir 10.4. 5/2 bərabərdir 20-də 8. Olduğu məlumdursa, bizə deyir ki, 10.4 və 20-də 8 kəsrlərinin bərabər olduğunu hökm etmək olarma? Bunu biz necə isbat eləyək ki, 14 20-də 8-ə bərabərdir. Baxın uşaqlar, dedik ki, kəsrin, bizə verilmiş kəsrin sürət və məxrəcini eyni bir ədədə vursaq və ya bölsək, həmin kəsrə bərabər kəsrlər alarıq. İndi baxırıq ki, bu birinci də bu kəsrin, bu 5-də 2 kəsrinin sürət və məxrəcini neçəyə vurub? Hər ikisini 2-yə vurub. 2-ni 2-yə vursaq 4, 2-ni 5-ə vursaq 10 edir. İkinci də isə 5/2 kəsrinin sürət və məxrəcini 4-ə vurub. Yəni hər ikisində də 5/2 kəsrini birində 2 dəf artırıb, birində də 4 dəf artırıb. Yəni buradan o nəticəyə gəliriksə, baxın 5/2 10/4-ə bərabərdirsə və 5/2 eyni zamanda 20/8-ə bərabərdirsə, bu o deməkdir ki 10/4 20/8-ə bərabər və bunlar da eyni zamanda 5/2 kəsrinə bərabərdir. Əbu onların hər ikisi ayrı-ayrılıqda 5/2-yə bərabərdirsə, demək bunlar öz aralarında da bərabərdir. Və bunu buradan da görmək olar. Baxın, bu 10/4 kəsrinin sürət və məxrəcinin neçəyə vursaq 20-də 8 eləyir. Sürət və məxrəci 2-yə vursaq 20-də 8 eləyir. Düzdür? Deməli bu kəsrlər bir-birinə bərabərdir. Burdan bu cavabı almaq olar. Bu kəsrlər də bərabər olacaq. 4-cü çalışma. Azər çəkdiyi dairəni 4 bərabər hissəyə böldü və 3 hissəsini rənglədi. Asif yenə dairəni 8 bərabər hissəyə böldü. O dairənin neçə hissəsini rəngləməlidir ki, Azərin rənglədiyi hissə qədər olsun. Şəkil çəkməklə göstərin. Bir dənə Azər var, bir də Asif var. Azər deyir, bir dənə dairəni, baxın bu bir dairə. Bu dairəni 4 bərabər hissəyə böldü və bu 4 hissədən 3-ünü rənglədi. Azər bu dairənin hansı hissəsini rəngləmiş oldu? Baxın, 4 bərabər hissəyə bölünsə kəsr xətti çəkirik. Məxrəcə yazacağıq deməli 4. 4 bərabər hissəyə bölündü. Və bundan 3-ünü rəngləyib. Deməli biz sürətə nəça yazmalıyıq? 3 yazmalıyıq. Deməli Azər dairənin 4-də 3-ünü rəngləyib. Daha sonra bizə deyir ki, Asif isə eyni dairəni Eyni dairədir. Biraz dairəmiz yaxşı alınmadı. Yenisən çəkək. Eyni dairədir. Bu dairəni deyir 8 bərabər hissəyə böldü. Baxın belə. 1 2 3 4 5 6 7 8. 8 bərabər hissəyə böldük. Və bizə deyir ki, asif bu dairənin hansı hissəsini rəngləməlidir ki, 4/3 kəsrinin bərabər kəsr alınsın. Yəni asiflə e, azərlə rənglədik hissə bərabər olsun. Baxın, bu asifin e, dairəsi neçə bərabər hissəyə bölünüb? 8. Deməli kəsr xətti çəkirik, məxrəcə yazırıq 8. İndi baxın, ikinci çalışma kimi, üçüncü çalışma kimi. Yox, üzr istəyirəm uşaqlar, ikinci çalışmaya baxın. İkinci çalışma kimidir. 4/3 kəsrini bərabər kəsr yazmalıyıq. Bu kəsrin Məxrəci 8-dir. Bəs sürətini neçə yazmalıyıq ki, bunlar bir-birinə bərabər olsun? Burdan yenidən yazıram 4/3 8-də bura da yazıram bir dənə kvadrat. 4-ü neçəyə vursam 8 edər? 4-ü 2-yə vursam 8 edər, düzdür? Deməli, kəsrin məxrəcini 2-yə vurub. Bu deməkdir ki, kəsrin sürətini də 2-yə vurmalıyıq. Onda 4/3 kəsri bərabər olacaq neçiyə? 4-ü 2-yə vurduq 8, 3-ü 2-yə vurduq 6. Deməli, bu nəyi göstərir? Kvadratın yerinə 6 yazdıq. Deməli, Asif bu 8 yerə böltdüyü dairədən 6 hissəsini rəngləməlidir ki, e, Azərin rənglədiyi hissəyə bərabər olsun. Yəni burdan alırıq ki, 4/3 bərabərdir 8-də 6-ya. 5-ci çalışma. Açık bucağın üstə 2-si 6-da 4-ü neçə dərəcədir? Əvvəlcə yadımıza salaq. Açık bucaq neçə dərəcədir? Açık bucaq 180 dərəcədir. İndi biz bu 180 dərəcənin bir dəfə üstə 2-sini tapmalıyıq. Bir dəfə də 180 dərəcənin 6-da 4-ünü tapmalıyıq. Biz hissəsinə görə ədədin tapılmasını öyrənmişik. İndi gəlin 180-in üstə 2-sini tapaq. 180-in üstə 2-sini tapmaq üçün 180-i böləcəyik. Məxrəcdə kədədə, yəni 3-ə, vuracağıq sürətdə kədədə, yəni 2-yə. 180-i 3-ə bölsək 60 düşür. 60-ı da 2-yə vursaq 120-dir. Deməli 180-in üstə 2 hissəsi 120 dərəcədir. İndi 180-in altda 4 hissəsini tapaq. Yenə 180-i böləcəyik 6-ya 180-i böləcəyik 6-ya, vuracağıq 4-ə. 180-i 6-ya böləndə 30 düşür. 30-u da 4-ə vursaq nəçədir? 120-dir. Deməli 180-in 6-da 4 hissəsi də 120 dərəcəyə bərabərdir. Yəni burda onu görürük ki, üstə 2 üstə 2 6-da 4-ə bərabərdir. Baxın, hər ikisində 120 dərəcə alındı. 180 üstə 2 və altdə 4 hissəsini tapmış olduq. 6-cı çalışma. Ata 24 manat pulun 12-də 3-ünə alma, 8-də 2-sinə isə armud aldı. Ata alma və armuda cəmi neçə manat pul verdi? Deməli ata alma alıb və armud alıb. Biraz aşağıdan yazaq. Armud Və atanın 24 manat pulu var. Ata bu 24 manatın 12-də 3-ünü almalıb. Deməli 24 manatın 12-də 3-ünə almalıb. Və 24 manatın eyni zamanda 8-də 2-sini isə armud alıb. Yenə yazırıq 24 və 8-də 2 isə. İndi gəlin görək, əvvəlcə ata almaya nə qədər pul verib, armuda nə qədər pul verib. Almaya nə qədər pul verdiyini tapmaq üçün 24-ün 12-də 3 hissəsini tapmalıyıq. Yəni 24-ü bölürük 12-yə, vururuq 3-ə. 24-ü 12-yə böləndə 2 düşür, 2-ni 3-ə vuranda 6 edir. Deməli, ata Almaya 6 manat pul verib. İndi Armuda nə qədər pul verib onu hesablayaq. 24-ün 8-də 2 hissəsini tapmalıyıq. 24-ü bölürük 8-ə, vururuq 2-yə. 24-ü 8-ə böləndə 3 düşür, 3-ü 2-yə vuranda 6 edir. Deməli, 6 manat da armuda pul verib. İndi bizdən soruşur ki, ata alma və armuda cəmi neçə manat pul verdi? 6 manat almaya verib, 6 manat da armuda verib. Cəmi neçə manat vermiş olur? 12 manat. Cavabımız olur 12 manat. 7-ci çalışma. Verilmiş kəsrə bərabər daha 3 kəsr yazın. A variantına baxırıq. A variantında bizə deyir ki, kəsrə sürət və məxrəcini eyni ədədə vurmaqla. Deməli, 1-dən başlayırıq. A variantında verilən kəsrlər bunlardır. Biz bu kəsrlərə bərabər üstünə kəsr yazmalıyıq və kəsrə sürət və məxrəcini eyni ədədə vurmalıyıq. Birincini yazıram. Deməli, birinci kəsrimiz üstə 2-dir. 3/2 kəsrinə bərabər kəsrlər yazırıq. Bunu necə yazırıq? Sürət və məxrəcini eyni ədədə vurmaqla. Gəlin 3/2 kəsrinin sürət və məxrəcini 7, 8, 9-a vuraq. 3/2. Də Bir dəfə 7-yə vururuq. 3-ü vururuq 7-yə, 2-ni vururuq 7-yə. 3-ü 7-yə vururuq 21, 2-ni 7-yə vururuq 14. İndi bir dəfə 3/2 də kəsrinin sürət və məxrəcini 8-ə vuraq. 3 vursun 8, 2 vursun 8. 3-ü 8-ə vurduq 24, 2-ni 8-ə vurduq 16. Bir dəfə də 9-a vuraq. 3/2 = 3 vur 9, 2 vur 9. 3-ü 9-a vurduq 27, 2-ni 9-a vurduq 18. Deməli 3/2 = 21də 14, bu da bərabərdir. 24də 16, bu da bərabər olacaq. 20-də 18. Bu kəsrlərin hər biri bir-birinə bərabərdir. İkincisini yazaq. İkinci kəsrimiz 8-də 3dür. İndi 8-də 3 kəsrinin sürət və məxrəcini gələyin 2, 4, 6-ya vuraq. 8/3 bərabərdir. Bir dəfə 2-yə vururuq. 8 vur, * 2, 3 * 2. 8-i 2-yə vurduq, 16, 3-ü 2-yə vurduq, 6. Bir dəfə 8/3 -də kəsrinin sürət və məxrəcini 4-ə vuraq. 8 vur, * 4, 3 * 4. Bərabərdir. 8-i 4-ə vurduq. 4 * 8 = 32, 3 dəfə 4 = 12. İndi 8/3 kəsrinin sürət və məxrəcini 6-ya vuraq. 8*6, vur 3*6. Vur 8-i 6-ya vurduq, 48. 3-ü 6-ya vurduq, 18. Deməli 8/3 bərabərdir 16/6, bu da bərabərdir 32/12, bu da bərabər olacaq 48/18. Üçüncüsünü yazaq. Üçüncü kəsrimiz 7də 2-dir. Gəlin bunu şifahi hesablayaq. Yəni bu kəsrin sürət və məxrəcini 2, 3, 5-ə vuraq. Bu kəsrin sürət və məxrəcinə 2-yə vursaq, şifahi vuraq. 7-ni 2-yə vuraanda 14, 2-ni 2-yə vuraanda 4. 1-ci kəsrimiz oldu 14də 4. Bərabərdir. İndi əvvələ də yazaq 7də 2. İndi bu kəsrin sürət və məxrəcini 3-ə vuraq. Kəsr xətti çəkdik, 7 dəfə 3, 21, 2 dəfə 3, 6. Və son olaraq 5-ə vuraq. Kəsr xətti çəkdik, 7 dəfə 5, 35, 7 dəfə, üzr istəyirəm, 2 dəfə 5, 10. Deməli, bu kəsrlər də bir-birinə bərabərdir. 4-üncüsünü yazaq. 4-üncü kəsrimiz 6-da 5-dir. Bu kəsrin sürət və məxrəcini 3, 4, 5-ə vuraq. 6 də 5 bərabərdir. Əvvəlcə 3-ə vururuq. Kəsr xətti çəkdik. 6 dəfə 3 18 18. 6 dəfə 5 15 bərabərdir. İndi sürət və məxrəci 4-ə vuraq. 4 dəfə 6 24 4 dəfə 5 20. Və son olaraq 5-ə vuraq. 6 dəfə 5, 30. 5 dəfə 5, 25. Bərabər kəsrləri yazdıq. 5-ci kəsri yazaq. 5-ci kəsrimiz 9-da 7-dir. Bu kəsrin sürət və məxrəcini 2, 3, 4-ə vuraq. Yazırıq 9-du 7 = Kəsr xəttə çəkdik. Əvvəlcə 2-yə vuraq. 9-u 2-yə vursaq 18, 7-ni 2-yə vursaq 14 bərabərdir. İndi 3-ə vururuq. 9 dəfə 3 27, 7 dəfə 3 21. Və bərabərdir. İndi 4-ə vururuq. 9 dəfə 4 36, 7 dəfə 4 28. Bərabər kəsrləri yazdıq. Və sonuncu, 6-ncunu yazırıq. 12-də 7 kəsri. Gəlin bu kəsrin sürət və məxrəcində yenə 2, 3, 4-ə vururuq. Siz başqa ədədlərlə də vura bilərsiniz. Mən cavabı test hesablaq deyə daha kiçik ədədlər yazdım. 12 də 7 bərabərdir. Əvəzə kəsrin sürət və məxrəcini 2-yə vuraq. 12-ni 2-yə vururuq, 24. 7-ni 2-yə vururuq, 14. 3-ə vururuq. 12-ni 3-ə vururuq, 36. 7-ni 3-ə vururuq, 21. Və son olaraq 4-ə vururuq. Kəsri xətti çəkdik. 12-ni 4-ə vuranda 48, 7-ni 4-ə vuranda 28 edir. Bərabər kəsrləri yazdıq. İndi B variantına keçək. B variantında bizə deyir ki, kəsrin sürətə məxrəcini eyni ədədə bölməklə bu kəsrlərə bərabər 3 dənə kəsr yazın. 1-ci kəsri yazıram. 1-ci kəsrimiz 60-da 48-dir. İndi 60da 40 60da 48 kəsrinin sürət və məxrəcini eyni bir ədədə bölək. Həmin ədədlər hazırlar olsun. 2, 3, 4 olsun. Sürət və məxrəcini bir dəfə 2-yə, bir dəfə 3-ə, bir dəfə də 4-ə bölək. Birincini açıq şəkildə yazıram. Yazırıq 60da 48. Bu kəsrinin sürət və məxrəcini əvvəlcə 2-yə bölək. Yazırıq 48/2, 60/2 = 60-ı 2-yə bölsək 30 düşür, 48-i 2-yə bölsək 24 düşür. İndi ikinci olaraq 60/48 kəsrini sürət və məxrəcini 3-ə bölək. 60-ı bölürük 3-ə, 48-i bölürük 3-ə. Bərabərdir. 60-ı 3-ə bölsək 20 düşür, 48-i 3-ə bölsək 16 düşür. Və üçüncü olaraq 60/48 kəsrinin sürət və məxrəcini 4-ə bölək. 60-ı bölürük 4-ə, 48-i bölürük 4-ə. 60-ı 4-ə böləndə 15 düşür, 48-i 4-ə böləndə 12 düşür. İndi bərabər kəsrləri yazaq. Bərabər kəsrlərimiz neçə oldu? 60-da 48 bərabərdir. Birinci budur. 30-da 24 bərabərdir. İkinci budur. 20-də 16 və sonuncu olaraq bu. 15də 12. Bərabər kəsrləri yazdıq. İndi yerdən qalanlarını şifahi həll edəcəyik. İkinci kəsri yazıram. İkinci kəsrimiz 72də 36-dır. Gəlin bu kəsrin də sürət və məxrəcini bir dəfə 2-yə, bir dəfə 3-ə, bir dəfə də 4-ə bölək. 72də 36 kəsrinin yazırıq 72də 36. Sürət və məxrəcini 2-yə bölsək. Kəsr xətti çəkdik. 72-ni 2-yə bölsək 36 düşür. 36-nı 2-yə bölsək 18 düşür. Bərabərdir. İndi 72-də 36 kəsrinin sürət və məxrəcini 3-ə bölək. 72-ni 3-ə bölsək 24 düşür. 36-nı 3-ə bölsək 12 düşür. Bir dəfə də 4-ə bölək. 72-ni 4-ə bölsək 18 düşür. 36-nı 4-ə bölsək 9 düşür. İndi 3-cü kəsri yazaq. 3-cü kəsrimiz 84-də 48-dir. Bu kəsrin də sürət və məxrəcini bir dəfə 2-yə, bir dəfə 3-ə, bir dəfə də 4-ə bölək. Yazırıq 84-də 48. Sürət və məxrəci əvvəlcə 2-yə bölək. Kəsri xəttə çəkdik. 84-ü 2-yə bölsək 42 düşür. 48-i 2-yə bölsək 24 düşür. Bir dəfə 3-ə bölək. 64-ü 3-ə bölsək 28 düşür, 48-i 3-ə bölsək 16 düşür. İndi bir dəfə də 4-ə bölək. 84-ü 4-ə bölsək 21 düşür, 48-i 4-ə bölsək 12 düşür. Bu da oldu 3-cü kəsr. İndi 4-cüyə keçək. 4-cü kəsrimiz 120-də 96-dır. Yenə bu kəsrin sürət və məxrəcini bir dəfə 2-yə bölək, bir dəfə 3-ə bölək, bir dəfə də 4-ə bölək. Kəsr xətti çəkirik 120-də 96. Bərabərdir. İndi sürət və məxrəci 2-yə bölək. 120-ni 2-yə bölsək 60 düşür, 96-nı 2-yə bölsək 48 düşür. Kəsrimiz oldu 60-da 48. İndi də sürət və məxrəci 3-ə bölək. 120-ni 3-ə bölsək 40 düşür. 96-nı 3-ə bölsək 32 düşür. Kəsrimiz oldu 40da 32. Və sonuncu olaraq sürət və məxrəci 4-ə bölək. 120-ni 4-ə böləndə 30 düşür. 96-nı 4-ə böləndə 14 düşür. Üzr istəyirəm uşaqlar. 24 düşür. 30da 24. 5-inci kəsri yazaq. 5-inci kəsrimiz 110da 30'dur. İndi bu kəsrin sürət və məxrəcini bir dəfə 2-yə bölək. Bir dəfə 5-ə bölək. Bir dəfə də gəlin 10-a bölək. Yəni 10-a bölmək bunu asandır. İndi kəsrimizi yazırıq 110-da 30. Bərabərdir. Kəsr xətti çəkdik. Əvvəlcə sürət və məxrəci 2-yə bölək. 110-u 2-yə böləndə 55 düşür, 30-u 2-yə böləndə 15 düşür. 1-ci kəsrimiz 55/15. Kəsri xəttə çəkdik. İndi sürət və məxrəci 5-ə bölək. 110-u 5-ə bölsək 22 düşür. 30-u 5-ə bölsək 6 düşür. Və 3-cü olaraq sürət və məxrəci 10-a bölək. 110-u 10-a bölsək 11 düşür. 30-u 10-a bölsək 3 düşür. Və qaldı sonuncu. Sonuncu kəsrimiz, yəni 6-cı kəsrimiz 56 da 28-dir. Gəlin bu kəsrin sürət və məxrəcinin bir dəfə 2-yə bölək, bir dəfə 4-ə bölək, bir dəfə də 28-in özünə bölək. Kəsrimizi yazırıq 56 da 28. Bərabərdir. Kəsr xətti çəkdik. Sürət və məxrəci 2-yə bölək. 56-nı 2-yə bölsək 28 düşür. 28-i 2-yə bölsək 14 düşür. Bərabərdir. Kəsr xətti çəkdik. İndi sürət və məxrəci 4-ə bölək. 56-nı 4-ə bölsək 14 düşür. 28-i 4-ə bölsək 7 düşür. Və son olaraq sürət və məxrəci 28-ə bölək. 56-nı 28-ə bölsək 2 düşür. 28-i 28-ə bölsək 1 düşür. Sonuncuda kəsrimiz olur 1/2. Doğuldu. Səhifə 78-in izahı.